alibovların ölkədən çıxmalсына zəhət etmələri bu gözlərindən idi. Çünki onlar Naxtəxan arasından çox böyük miqdarda vəsaitləri Gürcüstan arasında, yatırım kimi yatırdıqlar. Türkiyənin bəzi bölgələrində yatırımları olub. Ən böyük yatırımlar Dubaydadır, İranda da vəsait. Yəni ölkədə sirapdı, digər Badamlıdır. mineral adamlıdı, digər mineral su ehtiyatları var ki, Digincədə duz mədənləri də vəsait, bunların hamısı təlibovların nəzarəti altında idi, amma burdan gələn vəsait Naxtəvanın iqtisadiyyatına deyil, kənara çıxardılır, xarici banklara keçirilir və oradan da sərmayə kimi müxtəlif ölkələrin iqtisadiyyatına yatırılırdı. Mən üzənnimcə təlibovlar çox böyük dövləti cinayət eləyiblər. İqtisadi cinayətləri də var, dövləti cinayətlər xüsusi ilə bağışlanmazdı. Onlar Naxtəvanı Azərbaycanın təbəticilindən çıxarmaq üçün əllərindən gələn nə varsa hamısını etməyə çalışıblar. O zaman əlbəttə hələ ki bu faktlar dəqiqləşməyib amma güman şəklində var. Mən şəxsən öz təcrübəmə əsaslanaraq deyə bilərəm ki, bəli, bu bunlar ölkədə dövlət çevrilişinə də gedə bilərdilər. Çünki başlarında 5-ci kolonun ən önündə gedən ismi olan Ramiz Mehtiyev olan bir dəstə, xüsusi bir dəstə çox ciddi həm də ürək falandıran addımlar atmağa hazırlaşırdılar. Çox şükürlər olsun ki, bu vaxtında duyuldu, vaxtında bunun üstü açıldı. İndi bu yaramazlar, kabiliyyətləri 5 qəpiyə dəyməyən bu insanlar xarici göndərdikləri milyardlarla manatlıq vəsaiti borub saxlamaq üçün ölkədən çıxmaq istəyirlər. Buna yaxşı ki Samir Talıbovun xarici çıxışına qadağan qoyulubtu. Üstəlik də Vasif Talıbovun və onun digər oğlu burada Bakıda miqrasiya xidmətində və miqrasiya xidməti rəisinin müəllimlərindən biridir və digər Vasif Talıbovun qardaşı, qardaşı olanları və s. Bunlar belə o xərçəng metastaza verib, yayıldığı üçün bunlarda həm Naqşivan müxtar respublikası arasında, həm də Azərbaycanın müəyyən idarəetmə orqanlarında möhkəm kök salıblar. Hələ də onların Bakıdakı himayədarlarının nəfəsi tam kəsilməyib, yenə də onlar biri vəzifədədir, digəri vəzifədən çıxarılsa da fəaliyyətlərini davam etdirirlər. Mənim zənnimcə Azərbaycan dövlətçiliyinə qarşı çox mühüm sui-qəsdin üstü açılıbdı. Üstəlik də bu sui-qəsdçilərin əlində çox böyük varidat, özləri xalqın alın təri ilə qazandığı vəriadəti mənimsəmiş bir qan içən dəstə dururdu. Bunların hamısı ifşa edilməli və həmin vəriadət ölkəyə qaytarılmalıdır. Belə bir məlumatlar da var Naxtəvanla bağlı. Çünki zaman-zamanlı xəbərlər gəlir. Onun vəriadətindən danışarkən Əlibəyis və Talıbovun retro maşınları da nümayiş etdirilir, video görüntülər də var ki, Naxtəvan Əli Məhəmmədovun keçmiş sədr vasitəli Talıbov retro maşınları səndmə həvəskarı imiş. Və beləliklə onun Nizami rayonu Əlişir Nəvəi 17 küçəsində retro maşınlar kolleksiyasının olduğu barədə fikirlər var. Kolleksiyada təxminən 150-yə yaxın maşın var və o video görüntülər də paylaşılıb. Yəni bütün bunlar həm də dövlətdən oğurlanan vəsait hesabınadır. O retro maşınlar da, mülklər də, varidatlar da, hər bir şey və müntəq şəkildə də o dövlətin nəfinə geri qaytarılmalıdır. Təkcə ondan yox, digərlərindən də elə. Mən prezidentin xüsusi nümayəndəsi Fuad Nəcəfli orada işə başladı artıq 2 gündür. Orada həm insanlarla görüşür, şikayətlərin dinliyir və bəy tərifə ona demək istəyənlərə də reaksiya verib ki, yəni mən bəy çox. tərifini sevmirəm. Hmm. Burda şikayətlərinizi eşitmək üçün gəlmişəm. Bə sizcə Fuad Nəcəfli orada hansısa bir dəyişikliyə nail olacaq mı? Çünki orada uzun illərdir yığılıb qalmış problemlər var. 27 illik bir problem var və bu nə qədər zamana aparacaq? Bu məsələnin necə nəail ola biləcək. Çünki birinci növbədə təfəkkür tərzinin dəyişdirilməsi lazımdır. İnsanların proseslərə munasibətində inqilabı dəyişikliklərə nail olmaq lazımdır. İndi deyirsiniz ki, onunla görüşdə onu tərifləməyə çalışıblar. Oysa onların ağzından mürərat bilir ki, mən bura tərif eşitmək iş üçün gəlməmişəm, problemlərdən danışım. İcra başçılar da <laughs> iştirak edib, orada yer görmüşkən Alim Əzizəddin Azərzeynalov da orada iştirak edib toplanmada. Yəni bunları öyrəşiblər də tərifləri, tərifdirsin şəkillər. Bəlkə tərifi deməyi öyrəşiblər, yaltaqlığa öyrəşiblər. Öz işlərini müxtəlif komplimentlər deməklə keçirməyə çalışmağa öyrəniblər. Bu natamamlıq kompleksidir. Çox təəssüflənirəm ki, bizim millətimizin bəzələrində, bəlkə də böyük hissəsində belə bir natamamlıq kompleksı var. Vəzifədə olanlara və digər imkanlı adamlara pərəstiş etməyə, onların şəxsiyyətinə parastiş yaratmaq və bunun ə, bunun vasitəsilə öz hədəflərinə az da olsa nail olmaq üçün müxtəlif tərəflər müxtəlif ə, mədhiyyələr söyləməkdə bir ustalıq əldə ediblər. Amma Naxtəvan xalqı başa Naxtəvan sakinləri başa düşməlidilər ki, 27 ildən artıq bir müddətdə onlar üçün düşgəncə bir zonası düzəldilmişdir. Həmin ərazi bir həbsxanağa çevrilmişdi və onların başında duran as sava savahtlıq as savahtlıq da demək olmaz. debil kəm ağlı ondan sonrasına bir çox insani keyfiyyətlərdən, əxlaqi keyfiyyətlərdən məhrum olan bir insan onlar üçün sözün əsl mənasında ölüm düşərgəsinə çevirməyə çalışırdı. Düzdür, gec bu daxil edilib, amma biraz da qalsaydı orada doğrudan da Naxtsan başdan başa o vaxtilə faşistlərin yaratdığı Gestapo düşərgələri kimi bir düşərgə keçirəcəyiydi. Və çox yaxşı ki ölkə prezidenti vaxtında hərəkət etdi və bu amansız, bu dövlətçiliyimizə qarşı bir təhənə olan, dövlətçiliyimizi daxildən sarsıdan bu proseslərin qarşısını almaq üçün tədbirlər görüldü. Onlar fəaliyyətdən uzaqlaşdırıldı. İndi bu gün təhlükədirmi o? Bu gün yenə də təhlükə çirkin. olaraq qalırmı Vasif Talıbov? Artıq uzaqlaşdırılıb vəzifəsini icra etmir. Amma, Amma yerdə əllərin... yerlərdə adamlar var, uşaqları var. Hansı ölkələrlən, İranla, Rusiyanla əlaqəli olması, İran elə Rusiyanın burada 5-ci kolonunun nümayəndəsi olması, Ramiz Beyhdiyevlə əlaqəli olması. Yəni bu təhlükə indi mövcuddurmu sizcə? Əlbəttə var. Əllərində böyük vəsait var. Vəsaitlə isə çox şey etmək mümkündür. Buna görə də həmin adamlar cəmiyyətdən tezliklə təcrid edilməlidir. Bunlar qanunun qarşısında cavab verməlidilər. Onlar sizə cavab verəcəklər məqam qanunun qarşısında. Çünki onların həbs olunacağı barədə fikirlər səsənəndə deyirlər ki, yəni bu inandırıcı deyil ki, Vasif Talibov həbs olunsun. Yəni belə bir presedent olmayıb, nümunə olmayıb ki, alim məclisin sədri və ya yüksək rütbəli vəzifəli şəxs həbs olunsun. Yaxşı, indi o presedenti yaratmaq lazım gələcəkdi. Əgər bu həbs edilməsə, əgər bununla bağlı qanunun düzlü tərəfləri tətbiq edilməsə, onda bu biri ənənəyə çevrələcək. Hər gələn ölkəni dağıdıb yağmalıyaraqdan çıxacaq və belaliklərdə məsuliyyətdən boyun qaçıracaq. Amma mənim zənnimcə bu məsələdə dövlətlərindən işləsə böyük bir dövlətə əleyhinə olan şəbəkənin üstünü açıb bilər. Bu şəbəkənin xarici tərəfindən idarə olunduğunu sübuta yetirmək olar və bu şəbəkənin Azərbaycan üzərində müxtəlif oyunlar oynadığını Azərbaycanın qarşı müxtəlif təxribatlar törətdiyini mütləq açıb ortaya qoya bilər. Mənimcə bu adamların məsuliyyətə cəlb edilməməsi dövlətçiliyə qarşı müəyyən mütensizliklər yarada bilər, əhalidə inamsızlıq yarada bilər. Ona görə də mənimcə bunlar mütləq məsuliyyətə cəlb edilməlidir ki, yerlə qalan kadrlarda özü üçün bir ədəs də götürsün və bundan başqa insanlar başa düşsünlər ki, Bağının pozuntularına qarşı ciddi mübarizə gedir və bir də belə hərəkətlər baş verərsə, həmin adamlar da ciddi cəzalar gözləyir. Qəbil belə <coughs> naqçıların statusu ləğv olunur, referendum keçiriləcək fikirləri də daha tez-tez səslənən fikirlər sırasındadır. Vəli Vahid Əhmədov da deputatda bildirib ki, proseslər həqiqətən onu göstərir ki, müxtəriyət ləğv olunacaq və bunun üçün addımlar da atılır, referendumda keçiriləcək və müxtəriyətin ləğvi də uzun çəkməyəcək. İndiki idarəetmə strukturu doğrunda çox əcəibdir. Məsələn, Ali Məclisin sədri, Ali Məclisin sədri həm qanunvericilik orqanının sədridir, həm də icra orqanının başçısıdır. Bu güvələrin ayrılması prinsipi var. İdarəetmənin müxtəlif pillələrində onlar arasında dəqiq sərhədlər müəyyənlaşdırılmalıdır. Yəni qanunverici orqanlarla icra orqanları arasında ciddi ayrılıq olmalıdır. Bir nəfər həm qanunverici aparatın rəhbəri olub, həm də icra məsələlərinə baxması bu həqiqətən də çox gülməlidir. Dünya praktikasında olmayan bir adətdir.